Filipin və Çin gəmiləri toqquşub, hadisə Cənub Çin dənizinin mübahisəli sularında baş verib. Belə ki, Çin dəniz polisinin gəmlərinin təhlükəli manevləri onların Filipin silahlı mühafizəsinin gəmiləri ilə toqquşmasına səbəb olub. Çin sahil mühafizəsi su şırnaqlarından atəş açıb. İnsident nəticəsində Filipin gəmisi yüngül zədələnib, 4 nəfər isə xəsarət alıb. Cənubi Çin dənizinin mübahisəli sularında oxşar hadisələr tez-tez baş verir. 2000 16-cı ilin yayında Haqa Beynəhaqq Tribunalı Pekinin Cənubi Çin dənizindəki mübahisəli ərazilərə tarixi haqqının olmadığını əsas gətirərək Filipinin xeyrinə qərar çıxarıb, Çin isə bu qərarı heç vaxt qəbul etməyəcəyini və həmin ərazi üzərində suverenliyini müdafiə edəcəyini bildirib.